Bismillahirrahmanirrahim. Salam dəyarlı dostlar. Əziz qruşdanlar, bir daha sizi Ramazan ayında xoş gördük. Allah oruclarınızı, ibadətlərinizi qəbul eləsin inşallah. Keçən çıxışlarda biz qeyd etdik ki, Əleyhissalam -əl buyurur: "İnsanın qarşısında 5 maneə vardır." Əgər bu 5 maneə olmasaydı, bütün insanlar salih olardılar ikisini qeyd etdik. 1. insanın öz savatsılığına kifayətlənməsi, 2. dünyaya hərisliyi, 3. riyakarlığıdır. Riyakarlıq insan üçün ən böyük maneədir. Riya nədir? Riya, yəni insan özünü olmadığı kimi göstərmək istəyir. Məsələn, Namaz qılır. Kalben namaz qılmır. Onun namazı qılmaqda məqsədi insanlara özünü göstərməkdir. Desenlər yaxşı insandır. Ona inansınlar və s. Müxtəlif niyyətləri ola bilər. Əgər namaz həqiqidirsə Bu ancaq onu həqiqət kimi göstərmək istəyirsə, bu riyakarlıqdır. Digər ibadətlərdə belədir. Orucdu da olsun, həccə getməyi, digər dini ayinləri yerinə yetirməyi olsun. Əgər insan gördüyü işi Allah xatirə yox, insanlara göstərmədən ötürədirsə, buna deyirlər riyakarlıq olduğu kimi özünü göstərmir. Əslində içində daxilində ayrı bir istəyi var. Niyyət ayrıdır, amma zahirdə özünü ayrı göstərir. Bu riyakarlıq bəşərin problemidir. Heç bir insan riyakar insanı qəbul edə bilməz, səbəb eləmaz. Çünki riyakar insa bir insan deyil. Riyakar insan özünü üzdə ayrıcır göstərən, yaxşı göstərən, daxilində isə ayrıcır olan bir insandır. Daxili ilə çölü arasında fərqli mənzərələri var. Çöldə zahirdə özünü ayrıcır göstərir, yaxşı göstərir, bəzir. Amma daxili aləmi isə o zahirinin tam əksinədir. Göstərdiyi o görüntünün tam əksinədir. Ən azı bu riyakar insan 2 insandan ibarətdir bəzən müxtəlif formalara girir. Belə insanlar cəmiyyətdə bir mənalı təbiq olaraq qarşılanmırlar. İndi kimlərsə onu o insanı tanıyırlar, insanlar tanıyırlarsa, tanıyırlarsa təbiq olaraq bir mənalı olaraq onlara rədd edirlər. Amma insanların müəyyən hissəsi təbiq olaraq tanıya bilmirlər. Ona görə də barələrində fikri ayrılığı yaranır. İslam riyanı kökündən radd edir. Peyğəmbərimiz buyurur, e, riyakarlıq o gizli şirk, riyakarlıq qaranlıq gecədə qara daş üstündə hərəkət edən qara qarışqaya bənzəyir. Bir qaranlıq gecə ola, bir qara qarışqa qara daş üstündə hərəkət elleyə. Onu sezmək, təyin etmək nə qədər çətindir? Riyanı da təyin etmək, sezmək bu qədər çətindir. Hətta insanın özü üçün cəmiyyətin təyin etməsi bir məsələdir. Yəni qırağda baxıb insanların riyakar insanı Ə, səmimi insandan ayrılması aslıdır, ayıra bilməsi aslıdır onun bəsirətindən, təcrübəsindən, ağahlığından. Amma bəzən o qədər riya gizli olur, o qədər məxfi olur ki, insan özü də ə, bu əməlini riya üzündən etdiyinə ağah ola bilmir. Hər çünki diqqətli olsa təqva ə, təqvasını artırsa, o təqva nurunun sayəsində o görə bilərlər. İnnellezine taqav ızə məssəhum tayfün minə şeytanə təzəkkəru. Allah 201-ci ayədə ərad sorasında buyurur. Təqvalı insanlar ayılırlar. Şeytanın, nəfsin hiləsini, təklifini tez təyin edə bilirlər. Onlara toxunan kimi onlar bilirlər ki, bu Fikir bu, istək şeytanın istəyidir. Şeytanın fikridir. Şeytandan qaynaqlanır. Amma bəzən riya o qədər çılpaq olur, o qədər aşkar olur ki, insan özü də görməsə, yəni mənəviyyətçi insan geriliyəndə, mənəviyyət aradan gedəndə açıq-aşkar riya eləyir. Bu özü bir bəladır. Allah insanı vallaha salanda mənəvi belalara Allahu istihezu bihim və yamtuhum fi tugyanihim ya'amhum əzən Allah insanı öz günahlarının nəticəsində isteza eləyir. Maqara surəsində Allah təala buyurur isteza eləyirlərini. O elə bilər ki, hiçin bilmir, elə bilər ki, başa düşmürlər, qıraqdakılar, bəsirətli, ağıllı insanlar rahat ayınlıyırlar. Başa düşürlər bu insan riyakarlıq eləyir. Bəzən o qədər çılpaq olur ki, ətrafdakılar başa düşür. Bəzən yox. Bu riyakar insan professional olur. Qırağdakılar anlamır və özü başa düşür. Bəzən o qədər bu riya insanlarda gizli olur ki, insan istir onunla mübarizə aparar, amma bu riya detalları, riyanın o rüşeymləri insanın canında başdır fəaliyyət göstərməyə və başlayır insanın niyyətinə təsir etmək. İxlaslı insanlar, o insanlar ki, yalnız və yalnız işlərini Allah xatir görürlər, o insanlar həm azdır, həm də o insanlar Allah dərəgahında ucadılar. Və şeytan da deyir mənim onlara əlim çatmaz. Mən onları azdıra bilmərəm. Şeytan qalafe be əzzət ki, lağviyənəhum ecmeyn Quranda buyurur qala fə bəizzətikə ləuğiyənhü məcmə illə abadəkə minhum ulmüxlasin dedi Alləhum sənin izzətin və and olsun hamını azdırıram. İxlaslı bəndələrdən başqa. Sənin ixlaslı bəndələrindən başqa bütün bəndələri azdıraram. İxlaslı bəndələr yəni ki, niyyətləri saf olan, pak olan bəndələr, yəni riyası olmayan, işləri yalnız Allah xatir görən bəndələr. Ə Məidə surəsinin 16-cı ayəsində buyurur Allahutaala yehdibihillahu manittaba ridwanahu subuləssalam. Hər kəs Allah xatir Qurana tabe olarsa, Qurana əməl eləyərsə, Allah onu subuləssalama, təhlükəsiz bir yola çıxarır. Təhlükəsiz bir yol deyildikdə mənəvi yol nəzərdə tutulur. Necə bu Maddi yollarda keçmişdə soyğunçular olub, yolda karvanlara hücum edə bilər. İndi də var, qaranlıqda təhlükəli yollarda müəyyən insanlar oğrular, soyğunçular bilsələr ki, bu yolda hərəkət ediyən insan ya cəmiyyətin karvanın içində üstündə qiymətli əşyalar var, hücum edirlər. Allah buyurur, mənəviyyət yolunda da belədir. Mənəviyyət yolunda da şeytan biləndə səndə iman var, əqidə var, hücum etmək istəyir. O insanlar bu mənəviyyət yolunda sağlam və təhlükəsiz hədəfə çatarlar ki, onlar Allahı xatir iş görürlər. Onlarda riya yoxdur. Riya nür şeymləri olsa şeytan o qəlbə o insana hücum gətirib öz hədəfinə çatmaq istəyəcəyinə. Lədinə taqau idamasuhum taifunə şeytan. Şeytan taifdir, havaf edir yolun ətrafında, qəlbin ətrafında. Çıxış yolu isə ixtlasdır. Əhli Beyt buyurur: "Allah orucu ona görə vacib etdi ki, siz niyyətinizi xalis edə biləsiniz." Allah sizin niyyətinizi xalis etməkdən ötürü, niyyətinizi saflaşdırmaqdan ötürü orucu vacib etdi. Oruc yeganə ibadət növüdür ki, onda riya etmək daha çətindir. Digər e, ibadət növlərində ixlaslı olmaq daha çətindirsə, orucda isə riyalı olmaq, riyakar olmaq daha çətindir. Çünki oruc tutubsansaz həqiqətən ya oruc tutsan ya da oruc tutmayıbsan. Bir insan əgər oruc tutubsa, gizlində, açıqda yemək yemirsə, deməli bu Allahı xatir eləyir. Cəmaata xatir etsəydi, kiməsə görə etsəydi, gedərdi gizlində bir qapalı yerdə orucun yeyərdi, çörəyin yeyərdi, sonra cəmiyyətə çıxıb deyərdi ki, mən oruc tutmuşam. Cəmaət bu şəxsin dalınca düşməyib ki. Əgər bu qapalı yerdə insanların görmədiyi bir məkanda yemək yemirsə, su içmirsə, orada da Ə, öz oruc saxlayırsa, ə, orucunu qoruyursa və cəmiyyətin içinə çıxanda da orucunu qoruyursa, təbiə ələrə aql məntiq deyir ki, bu insan o şey Allah'a görə görür, cəmiyyətə görə deyilsə idi, onu qapalı yerdə yeməyin yeyib, cəmiyyətə çıxıb deyə bilərdi ki, oruç tutmuşam. Ona görə orucda riyakar olmaq, riya etməyi daha çətindir. İxlasa daha yaxındır. Ona görə də Əhləbeyt alayhissalam deyir ki, Orucun bir fəlsəfəsi də insanlarda ixtilas xüsusiyyətini gücləndirməkdir. Çünki bu ibadat növündə insan əgər oruc tutursa, deməli bu insan Allah xatirəşi görür. Allah xatirəşi görmə özdə bu davamlı formadadır. Hər saniyədə, hər anda, hər dəqiqədə nəfs yemək istəyir, su istəyir, qida istəyir. Orucu açmağı istəyən insanlardan, əgər insan bunu açmırsa, bunu davam eldirsə, qeyd etdi bunu Allaha xatiridir. Çünki yemir, içmir, demək Allah xatir bunu eləyir, yoxsa gizlinə gedib orucunu açıla bilərdi. Deməli, hər an bundan orucu aç daxilindən bir tələb var, bir istəy var, acdır, yemək istəyir, açmırsa və bu işi təbi əolaraq Allah xatir görür. Bu ibadət növü istisna bir ibadat növüdür. İnsan hər an Allah xatir yeməyi, içməyi, digər məsələləri tərk elir. Bu insanın ikhlasının, niyyətinin saflaşmasına, ikhlasının xalisləşməsinə kömək edir. Orucun digər bir fəlsəfəsi də bundan ibarətdir. Ələləssalam buyurur ki, beş maneə var. 3-cü maneə riyadır. O riya olmasa problemlərin 5-də 3-ü həll olmuş olar qeyd etdik, savatslıq kifətlenme, dünya hər isteyib, bir də riyakarlıq. Oruc da insanın saflaşmasında, ixtilasının e, mövcud olmasında, yaranmasında, inkiyafında, təkmilləşmesində misilsiz rol oynayır. Və sözümün söhbətinin sonunda bunu da qeyd eləyim ki, mən söhbətin əvvəlində dedim, riyakar insan ən azı iki insandan ibarətdir. Bir zahiri gördüyümüz insan, bir də onun daxilindəki olan insan. Oruc insanı təkmilləşdirir, insanı həqiqiləşdirir. Onu birləşdirir. O bir insan olmağa çalışır. Oruc insanı cəmiyyətə daxildə necədirsə, xaricdə də elə göstərir. Allah bizi həqiqiyə yürüşdənlərdən və orucuları qəbul edən müsəlmanlardan eləsin. Siz <Sessizlik> Allah'a tapşırılır və salamun aleykum və rahmetullah və bərəkətu.